Gecə ulduzlardan birinin parlaq cizgi kimi sürüşdüyünü görmüsünüz? Bəlkə də görməyən yoxdur. Xalq arasında ulduz sürüşməsi kimi tanınan bu hadisənin əslində ulduzlarla heç bir əlaqəsi yoxdur. Günəş sistemimizdə günəş və ulduzların cazibə qüvvələri arasında gəzən saysız göydaşları var. Bunlardan bəziləri yerin cazibə sahəsini keçərək atmosferə düşür, yüksək sürtünməyə görə isinir, yanır və parlaq xətt kimi iz buraxırlar. Atmosferə düşdükdə yanan və əksəriyyəti yox olan göydaşlarına meteor, onlardan yerə gəlib çatmağı bacaranlara isə meteorit deyilir. Hesablamalara görə yer kürəsində il ərzində 15 min ton olan 200 minə qədər göydaşı düşür. Yer kürəsinin əsas hissəsi okeanlardan ibarət olduğuna görə bunlardan da çoxu okeanların payına düşür. Hər zaman ulduzunuzun parlaması diləyi ilə.